Bakı Enerji Həftəsi Şuşada davam edir. Şuşada Bakı Enerji Forumunun iştirakçıları ilə xüsusi bir sesiya keçirilir. Və əsas məsələ ondan ibarət ki, bəli, sonuncu gündə əsas məsələ ondan ibarət ki, Şuşada enerji mərkəzinə çevrilmə potensialına malikdir. Əgər biz bu potensialdan yaxşı istifadə eləsək, Azərbaycanın həm mədəniyyət paytaxtıdır, tarixi əraziləri ilə seçilir, eyni zamanda iqtisadi aspektləri də müzakirə edilməlidir. Birbaşa bağlantıda iqtisadçı Elçad Məmmədovla danışacaq. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Elçad bəy, Şuşa şəhərinin yaşıl enerji mərkəzinə çevrilməsi, yaşıl enerji mirvarisi adlandırılması üçün əsaslarımız var. Artıq müəyyən işlər görülüb. Gəlin, bir də bunun iqtisadi faydalarından danışaq gələcək üçün. Yəni, müəyyən infrastruktur qurulur yaşıl enerji ilə bağlı. Bəs bunun iqtisadi səmərəli olması üçün daha nələr edilməlidir? Bilirsiniz, əslində bu yaşıl enerjiyə keçidlə bağlı və bütövlükdə alternativ enerji generasiyasının inkişafı ilə bağlı çox ətraflı müzakirələr gedir. Bu, bütün dünyada son illərin trendlərindən biridir. Həm iqtisadi, həm enerji gündəliyi nöqteyi nəzərdən. Amma eyni zamanda hətta siyasi baxımdan da biz görürük ki, misal üçün Avropanın son 10 illiklər ərzində siyasi xəritəsində yaşıl enerji ilə bağlı, alternativ enerji generasiyası ilə bağlı olan proseslər nə dərəcədə böyük rol oynamaqdadır. Bütün bunlar şübhəsiz ki, Azərbaycanı da bu müzakirələrdən, bu yanaşmalardan kənarda qoya bilməz. Eyni zamanda aydın məsələdir ki, Azərbaycan ənənəvi enerji generasiyası nöqteyi nəzərdən bölgədə aparıcı dövlətlərdən biridir və biz şübhəsiz ki, burada mövcud olan rəqabət üstünlüklərimizdən imtina etməməliyik və etmirik də. Çünki ölkədə enerji istehsalı ilə bağlı, enerji xiracatı ilə bağlı müsbət trendlər var və bunlar ilk növbədə hələ ən azından ənənəvi enerji generasiyasına əsaslanır. Amma bununla yanaşı biz dünyada mövcud olan müəyyən trendlər var ki, misal üçün günəş enerji generasiyasının rentabillik göstəricilərinin xeyli dərəcədə yüksəlməsidir. Eyni zamanda əgər biz su generasiyasından danışırıqsa, burada da böyük imkanlar var, xüsusilə işğaldan azad olmuş ərazilərin potensialını nəzərə aldıqda. Külək enerjisi ilə bağlı müəyyən trendlər var. Yəni, bu o demək deyil ki, biz ənənəvi enerji generasiyasından imtina edirik, amma alternativ generasiyasının payının artırılması bu bir çağırışdır və bu bir sözsüz ki, imkanlar pəncərəsidir. Çünki enerji tələbatı ölkədə artır, bu həm demografiya ilə bağlıdır, həm iqtisadi vəziyyətlə bağlıdır və belə olan halda ənənəvi enerji generasiyasından imtina etməmək şərti ilə o cümlədən və xüsusilə işğaldan azad olmuş ərazilərdə biz alternativ generasiyanın inkişafına nail olmalıyıq və Şuşa bu nöqteyi nəzərdən həm rəmzi məna daşıyır, çünki Şuşa Azərbaycanın, biz görürük ki, müxtəlif istiqamətlər üzrə beynəlxalq miqyasda mövqeləşməsi nöqteyi nəzərdən çox güclü bir brendə çevrilir və digər tərəfdən isə bu Şuşanın həm mədəniyyət mərkəzi, həm siyasi nöqteyi nəzərdən ölkəmizin mövqeləşməsi ilə bağlı müsbət bizə verdiyi imkanlar var. Amma bununla yanaşı enerji sektorunun inkişafı nöqteyi nəzərdən və bayaq qeyd etdiyim o alternativ generasiya nöqteyi nəzərdən Şuşa bir brendə çevrilə bilər ki, biz alternativ enerjinin generasiyası nöqteyi nəzərdən bir Şuşa keysini, Şuşa yanaşmasını beynəlxalq miqyasda prezentasiya edə bilərik. Bax, mən hesab edirəm ki, bu nöqteyi nəzərdən bizim yəni Şuşada alternativ enerji generasiyası mərkəzi kimi mövqeləşməmiz üçün bax, bu enerji həftəsinin bir hissəsinin, bir segmentinin Şuşada keçirilməsi qərarına bax, bu prizmadan yanaşmamız düz olardı və sözsüz ki, bununla bağlı dövlət rəhbərliyinin qəbul etdiyi qərar ki, enerji həftəsinin bir segmenti Şuşada keçirilsin, bu Şuşanın prezentabilliyi nöqteyi nəzərdən enerji mərkəzi kimi, Şuşada alternativ enerji generasiyasının inkişafı
baxımından perspektivlərin reallaşdırılması üçün ölkəmiz üçün zənnimcə böyük imkanlar açmış olur. Biz Şuşanın enerji mərkəzinə çevrilməsindən danışırıq, amma bunun üçün təbii ki planımız, proqramımız olmalıdır. Bu böyük bir hədəfdir. Hansı müddət ərzində sizcə istəklərimiz tam reallaşa bilər və vurğuladığım kimi bunun üçün hansı tədbirlərimizə ehtiyac var? Bilirsiniz, enerji sektoru iqtisadiyyatın bel sütunu olmaqla yanaşı, həm də kifayət qədər investisiyalar və innovasiya tutumlu investisiyalar tələb edən bir sahədir. Və əgər biz enerji sektorundakı investisiya layihələrinin, misal üçün, bu olduqca yəni önəmlidir, bunu mən hesab edirəm, qeyd etmək lazımdır ki, müddətinə nəzər salsaq, hər generasiya növünün öz təqribi müddətləri var. Əgər söhbət qaz generasiyasından gedirsə, bu təxminən 4-5 ildir. Su generasiyasından gedirsə, bu təqribən 7, müəyyən hallarda 8 ildir. Əgər söhbət günəş panellərinin istismara verilməsindən və yaxud külək elektrik generasiyası, enerji generasiyasından gedirsə, bu təqribən 1 il, il yarımdır. Yəni, bütün bunlar sizin qeyd etdiyiniz kimi sözsüz ki, planlaşdırılmalıdır və bu investisiya layihələrinin həm müddət nöqteyi nəzərdən, həm o generasiya istismarı baxımından, həm onun iqtisadi rentabillik baxımından göstəriciləri dərin şəkildə təhlil edilməlidir. Zənnimcə, əgər söhbət günəş generasiyasından ilk növbədə gedirsə, onda biz təqribən bir il, il yarım ərzində artıq müəyyən güclərin, generasiya imkanlarının istismara verilməsinə istiqamətlənə bilərik, ümid edə bilərik. Amma bu, bir daha qeyd etmək istəyirəm ki, çox dərin texniki, iqtisadi əsaslandırmaya söykənməlidir ki, reallaşdırılan bütün investisiya layihələri bu istiqamətdə bir tərəfdən innovativ tutumlu olsun, digər tərəfdən də onların rentabilliyi prosesi reallaşdırılsın ki, yatırılan investisiyalar lazım olan effekti versin. Və sözsüz ki, eyni zamanda ölkəmizin enerji balansının da bütövlükdə, yəni kompleksli şəkildə effektiv tərtibatına ehtiyac var. Çünki son nəticədə elə olmamalıdır ki, hansısa generasiya növünün istismara verilməsi, necə ki biz bunu Avropa İttifaqında görürük, hansısa digər generasiya növünün inkişafının dayandırılmasına, zəifləməsinə səbəb ola bilər ki, bu da sözsüz ki, son nəticədə nə iqtisadi nöqteyi nəzərdən, nə enerji balansının o cümlədən tərtibatı baxımından effektiv hesab oluna bilməz. Ona görə də burada planlaşdırmaya, həm strateji, həm indikativ səviyyədə planlaşdırmaya söykənən yanaşmaların tətbiqi olduqca önəmlidir. Çox sağ olun Elşad bəy. Minnətdarıq sizə. Təşəkkür edirik. Elşad Məmmədov birbaşa bağlantıda suallarımızı cavablandırdı və vurğulayaq ki, artıq Şuşa şəhəri yaşıl enerjinin mirvarisinə çevrilir. Bu istiqamətdə addımlar atılır. Bunun həm iqtisadi, həm digər mənalarda çox böyük töhfəsi olacaq. Nəinki Şuşanın özünə, həmin əraziyə, eyni zamanda bütün ölkə iqtisadiyyatına.